Bakıda 15 yaşlı kızın 9 aylık hamile kalmasıyla bağlı aparılan araştırmalar zamanı onun bir neçə il əvvəl ögey atası tərəfindən təcavüzə uğradığı ortaya çıxıb. Bu barədə OXAZA hüquq mühafizə orqanları məlumat verib. Xatırladaq ki, mayın 1-də 9 aylık hamile olan 2005-ci il təvəllüdlü qız xəstəxanaya gəlib. Həkimlər doğuşdan sonra qadının vəziyyətini qənaətbəxş hesab ediblər. Ancaq qızın yetkinlik yaşına çatmaması, cinsi əlaqə zamanı qızın 14 yaşında olması cinayət işinin başlanmasına zəmin yaradıb. Qızın 24 yaşındakı bir gəncdən hamilə olduğu ortaya çıxıb. Cinsi əlaqənin qızın razılığı ilə baş verdiyi iddia olunur. Eyni zamanda 11 yaşında qıza ögey atasının təcavüz etdiyi məlum olub. Hadisə zərər çəkmişin yaşadığı evdə baş verib. Hazırda cinayət işinin materialları hadisənin baş verdiyi əraziyə görə Suraxanı rayon prokurorluğuna göndərilib. Uşağın ögey atası və bioloji atasının cinayət məsuliyyətinə cəlb edilməsi məsələsinə baxılır.